Verilişin xüsusi sponsoru Final Çayı və Möcüzə Mətbəx Yağı. Sponsor həkim kosmetolog Nigar Sultanovadır. Bugün çok güzel olacak. İki bardak daha onları. Yok bu gelmişsen bir dakika. Kulaklık tak. Ya şu kulaklığa alışamadım. Bir günaydın de ya. Günaydın Azerbaycan, günaydın. Günaydın. Bütün dünyadan bizi izleyenler, kalbi Azerbaycan'la döyünenler, gününüz aydın, hayırlı, uğurlu olsun inşallah. Bugün çok güzel konaklarımız var. Öyle mi? Türkiye'den, dünen gece Türkiye'den gelip, yorgun. Evet. Ama ben bir şey diyeyim. Ama. Ben sana bir şey diyeyim. Demeli en güzel giyimleri, en güzel ne varsa evi hamısını Doğuş Bey alır. Ben mesela, alırım. Mesela. Mesela. Bugünkü giyimi Doğuş Bey alır. Türkiye'den getirip görün nece güzel, cıvıl cıvıl özü demiş, cıvıl cıvıl. Çok teşekkür ederim. Cıvıl cıvılı kaptın yani. En güzel, en güzel zövgülü giyimler, eve zövgülü mesela birden nese kablar, hamısını Doğuş Bey o kadar güzel seçir ki harbun bu zövkardan değil, bu zövkardandı. Ürekten. Ürekten mi? Evet. Sevgiden, hamıya böyle, mesela benim için maraqlıdır. Axı sən hamıda, yəni məsələn uşaqlarda da ən gözəl geyimləri sən alırsan. Bu nədir? Niyə axı mən ala bilmirəm? Sən də alırsan da, şimdi zarafat eləmə yəni, əsas sanacaqlar. Yok yok. Sən də yaxşı şeylər alırsan. Valla yok, mən yalan deyə bilmərəm. Mənim qədər olmasa da alırsan yəni. Yine özünü təriflədim. Özümə bir tərifləmişsəm, oh! Allah billah. Yok, ama Allah'tan... Allah seninle razı olsun. Sağ ol. Al, amin. Al. Sen öyle bütün en güzel giyimleri, hamısını mene al. Qonaqların karşısına, tamaşaçıların karşısına, güzel giyimler de çıxın. Qonaqlarım gelip, benim kardeşim gelip, bizim elimizin, obamızın değerlisi Təyyar Bey gelip. Sabahınız xeyir olsun. Her zaman hoş günlerinizə gəlir. Ay qardaş, sağ qurban olun. Getir dənə o uşağı bir dənə burada bir zəngulə, bir dənə bir səs. Niyə getirmişsən? Nə vaxt gətirib çıxaracaqsan? Hələ ki hazırlıqlar. Bizim bu Qarabağlıların da keçmədə bu. İnşallah ki. Tekrar hoş geldiniz. Konsertə qəbul olsun gətirəcəm inşallah. Qorxmaz bəy hoş geldiniz. Hoş geldiniz. Deyirəm ki keçmədə də keçmədə. Bax bu nə tər eləyim də mən niyə məni belə incidirsən? Gedəcəyik sonra tətilə, bəs mən yazıq, bəs mən yazıq, neyinim, deyirsən, boy, gəliblər məndən qabaq çay da içiblər, hər şey, dur, oturun, əyləşin. Bugün çox maraqlı bir efir olacaq, tamaşaçılar bilsin ki, gözəl-gözəl qonaqlarımız olacaq, nələr bişirəcəm sizə, nələr bişirəcəm, nə istəyirsən, sifarişi ver, gedirəm. Əlaydı, keçən dəfə bir tabaq dolmasıydı, nə də onu pişirmişdi, o çox güzel. Nə dolması? Kabak dolması. Ha əzizim, mən dolmanı elma. Çok əladır, ben ondan yememiştim, ancak çok güzel pişirmişdim. Batlıcan, patates. O dadlı pişirsə, yəni deməkdə məqsədim o. O dadlı pişirsə, demək hər şey gözəl olur. Yəni demək istədi ki, Təyyar bəy, sən çox gözəl geyimlər ala bilərsən, neyin yersən? Amma xoş gedəm də gözəl ev işləri görür, gözəl yeməklər pişirir. Allah qorusun. Təriflə də, elə tamaşaçının önünə çıxan kimi deyir ki, bu xoş gedəm evdə yemək pişirmir, elə mən bu efirdə nə görürəmsə odur. Hamıya elə deyir. Mən axı pişirirəm. O konuda haqlıyım mən. Heç mən yazdım. Əziz tamaşaçılar, evdə tapılıram. Devam et, şey, bağlama hazır başlamışken, ben de ben telinden yakalayayım mevzu. Yani, acıklı acıklı. Yok, valla da vaxt tapmıram. Mən her dəfə deyirəm, bu sənət adamlarımıza, sənətkarlarımıza təşəkkür edirəm ki, altı bazar o qədər gözəl bizim evimizdə şənliyi olur ki, evet. Mən o həftənin 5 günü sən axtarıram, o ağırlığı, o...
gerginlik ve stresini atıram. Ona göre de yemek pişiririm. İndi sen de ol, ben seni aktaramla eve gelende ele bir oxu, bir ansamblı maise denen gelsin orada ansamblı. Oxu, oxuyum, ben yemekler pişiririm. Düz değil. İndi yok. Mısır. Bir dakika, bir dakika, bir dakika. Gel burada doğuş. Mısırı gör ne baş verir. Ambarda kuruttum. Gör ne baş verir. Ha? Gör ne baş verir. Merak etme. Gelirim de. Ay gül yanak hanım. Ay güzel hanım. Ay yanakları gül hanım. Ay can. Bu. Ha. Or özüm geleceğim. Bugün sizin gününüzdür. Bizlerin konaklarım gelecek. Kraliçe kimi başta oturmalsan. Özüm gelirim ora. Ay bala öyle bilirler elimizden işine gelmiyor. Koy hiç olmazsa bir gün konaklarımı özüm yola salın. Özüm yola salacağım. Bacım ölüptü. Bak konak da yola salın. Özüm yola salacağım. Hiç olmazsa. Hiç olmazsa bir gün biraz bir şey. Gülyana hanım gelipti. Deyirim ki bugün size kutap, feselli. Ondan sonra neler hazırlayacağım? Bakıram ki Gülyana hanıma bakın, bir o görüntünü verin. Gedib menden qabaq orada deyir, qonaqlarımı özüm yola salacağım. Ve böyle şey olar, ay Gülyana hanım. Özüm gelirim oraya. Yox, bunun ad günü de axı. Gülyana hanımın ad günüdür. Sence kardeş, ay təyyar, sence mən icazə verərəm ad günü olan geçsin yemek pişirsin. Başlayıbsa koy tamamlasın. Özüm eləyəcəm. Doğuş sen oxu, mən gedirəm Vermez misin maraba, köydeki garibana, vermezsin bir maraba. Misiri unuttun mi, ambarda kuruttun mi, nenen çarık yerdi. Bunları unuttun mi, bunları unuttun mi. Misiri unuttun mi, ambarda kuruttun mi, nenen çarık yerdi. Bunları unuttun mi, bunları unuttun mi. Suda pişmiş mısırı tuzlayıp yiyeceksin. Suda pişmiş mısırı tuzlayıp yiyeceksin. Mısır'ın türküsünü benden dinleyeceksin. Mısır'ı unuttun mu, ambarda kuruttun mu, nenen çarık giyerdi. Bunları unuttun mu, bunları unuttun mu. Mısır'ı unuttun mu, ambarda kuruttun mu, nenen çarık giyerdi. Bunları unuttun mu, bunları unuttun mu. Bugün neler hazırlamışıq? Mikrofonu götür. Bugün benim gül yanaklı, gül yanaklı, gül yanağımızın, gül yanak hanımın doğum günü. Böyle hoşbəxtlik, gözellik, huzur, ürəyində nə arzular varsa, yaradıcılığınla bağlı, şəxsi həyatınla bağlı. Ay gül yanak hanım. Can gül yanak. Ay gül yanaklı gül hanım. Hamısı olsun yani. O kadar güzel bir hanımdır. Öncəliklə bu sabah, sabah Xoşqədəm xanımın bu evindən görüntüləri izləyən, bu gözəl proqramı izləyən bütün tamaşaçılarımıza ürəkdən salamlayıram. Xoş gördük əzizlərim. Və mənim bugün gözəl bir-birindən
həqiqətən çox sevdiyim qonaqlarım olacaqdı. Həqiqətən qəlbimə, canıma yaxın mənim dəyərlilərim, əzizlərim olacaqdı. Hamısı Gülyana xanımın başına yığışacaq. Hamısı Gülyana xanımın doğum günü üçün gəlir. Həqiqətən doğum günü bir... Gülyana xanımın doğum günü bu ayın sonuna qədər bitəcək. Da ona görə il boyudur. İl boyu. Gülyana xanım, sizin kimi sənətkarın xoş günləri hər gündür. Çünki siz milyonlarla tamaşaçıya gözəl səsiniz, gözəl ifalarınızla o qədər xoş gün bəxş edirsiniz ki, sizin üçün hər gün xoş gün olsun. Mən də dedim ki, mənim gül yanaqlı bacımın qonaqları gəlirsə, mən bugün o qonaqlara, elə qonaqlar var içindəki, bilirəm nəyi sevir bacı. Bugün əslində piti pişirəcəydim, dedim ki, layiq olma, çünki o... Şəkidə yəriq də, onun Gülyana xanımgilin evində. Amma qutaplar, fəsəlilər, nə bilim, nələr-nələr hazırlanıbdır. Ona görə bugün sırf sizin... Mən də gəlmişəm, xamur qalıb, bu qalıb tez başlayayım, çünki gələcək qonaqlar... Sənə qurban, kraliçasan. Get, bugün doğum günündür. Bugün bizim evimizdə icazə vermərəm ki, əlini ağdan qarıya vurasın. Biz hamımız bu dünyaya xoş gəlmişik. Gəlmiş isə gözəl yaşayaq, sağlıqla, sevinclə yaşayaq. Bizi dünyaya gətirən atalar, analar var olsunlar. Amin. Ananı buradan öpürəm. Bizə Gülyanağı, Gülyazı verdiyin üçün Allah sənə can sağlığı versin. Mənim gözəl anam, əllərindən öpürəm. Övladlarınla qürur duyasan. Bir ananın əsəri onun övladlarıdır. Daim əsərinlə fəxr et. Əsərlərinlə fəxr et. Ay mənim gözəl anam. Özəl sürprizlərim var. Elə belə bilmə ki, belə qeyinmişəm. Çox maraqlıdır. Çox da gözəl dal əlvan. Yəni, bugün sizin gəlişinizə və sürprizlərimə uyğun olaraq qeyinmişəm. Hələ baş açmamışam, amma... Ağlıyıq, güllüyük, gül yanaqlıyıq. Həmşə anlı güllü olaq elə, həmşə gülləriz olaq elə, sevinci çındı olaq. Amin. Ona görə də bu günləri gəldim mənim xoş qədəm bacımın bu xoş qədəmli evində qədəm xoş qədəmlərim atım və hamının da qədəmlərini xoş eləyim. Amin. Və yeni bir mahnı keçirmək istəmirdim ad günü. Ümumiyyətlə, keçirmək deməkdir. Efirlər sağ olsunlar, telekanallarımız. Siz sağ olun ki, bu diqqətə, bu sevginə sirgəmirsiniz. Çünki hamı sizi sevir. Onu görə eləyirdim, utanırdı. Necə gözəl də bir mahnı. Bir dənə gör, özbək qızlarını oxşuyuram biraz. Birazdan azdır, güyəndə oxşamaq istəyirdim. Hamımız bir-birimiz oxşuyur. Özbək Azərbaycan qardaşdır. Türk. Bir-birinə doğmadır. Bu Türkistanımız bir-birinə əzizdir. Bir-birimizə nəyinkimizdən simalarımız oxşar. Qəlbimiz, ruhumuz bir-birinə oxşardır. Sevirik bir-birimizi. Mən getmişəm, bilirəm ki, Özbəkistan mənim ikinci vətənimdir. Nə qədər Azərbaycana sevgi var orada, musiqimizə. Mənim ən çox çalışan könüllü üzvlərim Özbəkistandadır. Buradan salamlayıram. Onların içərisində Özbək də var, Türkmən də var, Azərbaycanlı da var, könüllü üzvlərimizin içərisində. Sən axtarramla söhbət gedin. Sizi sevirəm. Gör necə qarşılamışam səni. Birinci nə ilə başlayırıq? Başlayırıq mı? Sürprizdir. İlk sürprizimi təqdim edirəm. Gül yanaqlı, gül yanaq bu sarayda, bu evdə. Allah! İndi başa düşdüm. Başa düşdüm. Xüsusi hazırlaşmışam. Gəlin görüm. Gəlin görüm, nə ham, bu nə ham. Gəlin görüm, bəh. Allah! 96-97-ci illərimi apardınız mənə. Bəs necə? Bəs mən elə belə...
bacım, bu her işi bacarırdı. Ay bacım. Sen kızlar, teşekkürler. Canlarım, minnettarım benim, size. Çok sağ olun. Yüreklerim. Karaca klipim var. Karaca 97. ilde Gülyana Hanım'ın Aygün Semet Aydan'ı buradan salamlıyorum. Mahnısı, Karaca mahnısını ilk olarak bu klip olmuştu. Özüm de Karaca kızıyım orada. Gördünüz mü? Ona göre. Bile karşıladınız. Benim bile bu sürpriz elerdi. Ama özü de gözler oynadı. Gördünüz de. Hele elinde Karaca paltar olsaydı. Vallahi hele ben ne bileyim bilmedim de. Yani bilseydim giyinecektiniz. Teşkil. Özüm giyinerdim ama bir sürpriz hoşuma vallahi, geldi. Valla he. Şimdi başa düştüm ki diyorum Allah Hürşedin Hanım bu ne? Libas, niye böyle giyinikti? Birinci sizin doğum gününüzde güzel görünme istedim. Güzelsiz. Çünkü bir... Ruhunuz yüreğiniz güzeldi. Çok sağ olun. Ama yine de ben qonaqlarımın karşısında gözel çıkmak istedim. Xüsusilə də ad günü olanda. Deyirəm ki, nə olsun ki evimdir. Bak belə bu xanıma layık çıxım da onun karşısında. Gözel. İkimiz de allı güllü giymişik. Baxın əzizlərim, o bir sevilişdə ciddi xoş qədəm xan. Burada özüdür. Hə. Burada artık onun evidir, özüdür, necə var o da. Bəli, o verilişdə biraz ciddilik, o tələb olunur, orada o cür olmalı. Amma özü budur, bax, ürək sağ, gülərim, samimi, mihriban. Sevirəm. Hə, mən neçə verilişdə olmuşam. Anasının doğum günündə evlilikləri oldu ki, birinə gələnmədim, amma digər qonaqları ilə də olmuşam. Sevə-sevə gəlmişəm. İlk olaraq gəlmirdim, vaxtım yoxdur. Ay, belə qaça-qaçdayam gələndən sonra. Amma indi işlərini mənə görə təxirə salıb. Təxirə salmışam. Bir də işin təxirə salıb. Siz Allah haqqınızı halal eləyin. Çünki həqiqətən də biz Gülyana xanım kimi sənətkarlara onlar istəməsə də onların doğum günləridir, xoş günləridir. Onların yanında olub, onlar bizi necə şənləndirir. Biz də onları elə şənləndirməliyik. Siz bizi sevirsiniz, bu boyda dəyər verirsiniz. Biz necə sizi sevməyək, gəlməyək, işimizi təxirə salmayaq. Çox sağ olun. Amma bu günümüz Gülyana xanıma həsr olunubdur. Bugün bütün qonaqlar Gülyana xanımın qonaqlarıdır və Gülyana xanımın gözəl mahnısı ilə gün aydın Azərbaycan.
öpürəm sizi. Siz nə gözəlsiniz. Ay siz nəsiniz? Siz ürəksiniz. Sabah-sabah tamaşaçılarımıza necə gözəl enerji verdilər. Bunlar mənə hələ sürpriz elədi. Birdən hardan çıxdılar bu məkanın altından. Gizlədirik də sürprizə davam edir. Çaşdım qaldım. Əcəcim. Ay, ay. Yəni sürprizlər davam edir də. Gəlin Səma qrupuna təşəkkür edək. Təşəkkür edirəm sizə. Nə gözəlsiniz. Bax belə hər zaman gözəl rəqslərlə tamaşaçılarımızı sevindirin. Qızlar, şirinlərim, mən Özbəkistandan necə göz? Özbəkistana apararıq, siz də oraları gözləyirsiniz. Hə, valla, gözəl də kan. Bura bax, konsertlər verirsən də, apar ora, qoy oynasın da, bu Səma qrupunu da götür özünlə. Orada bizim mədəniyyət mərkəzinin də, İdar Əliyev adına mədəniyyət mərkəzinin də, sağ olsunlar, gözəl rəqs qrupu var, Samir Məlum Abbasov. Elə bir rəhbərliyə eləyir ki, Azərbaycan-Özbəkistan arasında bu dostluğu, qardaşlığı, bu mədəni əlaqələrimizi, mədəniyyətimizə elə bir xidmət var ki, inanılmaz bir şey. Mən onun sayəsində Özbəkistanı qarşı-qarşı gəzdim, onun təşkilatçılığı, onun dəvətləri. Yəni, mən bu günlər həqiqətən də çox şanslıyam, çox xoşbəxtəm ki. Gülyana xanım, yeri gəlmişkən bu yaxınlarda Özbəkistanda çox möhtəşəm bir konsertiniz oldu. Hər kəs orada bizim Türkiyədə evimizdə çalışan xanım Özbəkdir. Bir də görürəm bu mahnının mənim üçün adı. Deyir ki, sizin özdə Gülyana, Gülyana. Adını da belə qəribə bir şey ilə deyirlər. Özbekistan xalqı nomidan, Azərbaycan xalqının çox qalbdan səlamlayman. Bizim dilimiz burada, dilimiz burada, tariximiz, urf, adat, ananələrimiz burada oxşaydı. Mən otqan yıllarda Özbekistan qahar təşrifimdə Ay, bacı, sən də... Oyların samimi, məhman dostluğunu daim xüsət xanımdan, çün baxdıymən. Sən canım, bunu neçə müddətə, neçə günə, neçə aya öyrəndin? Ay Allah, istedaddır bə, istedad. Hələ bu haras qazağımız, qırğızımız da var. Qazaq dilindən də bir. Türkmənistanımızın da, yəni mən bilirsiniz ki, illər öncədən 4-5 dəfə orada solo konsertim olub, dövlət başçısının doğum günlərindən dəvətim olubdur və xüsus olaraq sevgilərimi diləyirəm. Onun da sərəncamı ilə mən 6 nəsir bəşiyinə qızıl medala layiq görürüm. Medalı verdilər. Əlbəttə. Qızıldır. Qızıldı zinciri də medalda. Neçə qramdır, neçə qramdır? Zinciri 38 qramdır. Probiya 750-dir, 583-dir. O qızıldır. Əsas odur ki, prezidentin verdiyi bu qızıldır. Əsas bilirsiniz nədir? Sənətə dəyər və sənətə qiymətdir. Bu musiqinin uğuru, dostluğun, qardaşlığın uğurudur. Ona görə də mən buradan tutmayan xalqına gül laf özüflər arzu ediyarım. Siz dünyanın dürlü küncəklərindən gələn mədəniyyət ustasın qatlarına ulu sarpa qoyarsın şu dinki davaramının aydın. Nə dedin? Biz də eylə can sağlıq arzulur. Onlar da deyir, ömrün uzaq olsun, başın dik olsun. Ömrün uzaq? Ömrün uzaq olsun, başın dik olsun. Başın dik olsun. Gəl bir Özbəkistan konsertinin sujetimiz var. Görüntüləri bir verin, mən də Gülyana xanımı götürüm, qalxım yuxarıda. Kraliç otusun yerində, ad günü başlasın. Gedək. Gedək, mən telefonumu bir dənə götürürüm. Gəlin, gəlin, güzəl. Thank you.
hoş gelmişsiniz ay. Gülyana Hanım, konaklarım burada. Ay hoş geldiniz. Teyyar Bey. Sənətkarımız. Allah sizi korusun. Gelin, gelin canlarım benim. Necəsiniz? Allah sizi korusun. Bir de bağırma basın. Hamınızı hoş geldik canlarım benim. Doğum gününüz mübarek. Gör necə konaklar. Ay ne güzel. Çok teşekkürler. Allah zaman ayırıp gelmişsiniz. Valla. Sizin için laf başta yer ayırmışıq. Gözde Teyyar Bey karşılayır gözel. Sesiyle, avazıyla, gül yüzlü, gül yanaklı, gül yanak hanımı. Her zaman böyle hoş günler için gelesiniz. Eyleşin. Onu qeyd edeyim ki, 27 illik dostum, kardeşim, sirdaşım, Korkmaz Qurbanov. Mahnı teatrında birgə çalışmışıq illərlə. Dost kardeş, bacı kardeş olmuşuq. İkimizin de yubileydi. Ha. Maşallah, təbrik edirəm. Dört gün aramızda, üç gün fərq. Neçə gün? Üç gün fərq var aramızda. Elə ikimizin ad gününü elə biliyirdi. Tortu beraber keçərik. Beraber keçərik bu il bizim. Öncədən təbrik edirik sizi. Özə kim də gəlib? Daha bir gün gəldi. Hamı da göz bacı gəldi ad günü. Özüm əli yoldan qaytardı. Sən Allah, həqiqə deyirsin. Niyə qaytardın? Can, can. Yaddan çıxan bir şey var. Yaddan çıxar. Yaxşı gəlin, onu müzakirə eləyir. Təyyar bəy oxusun. Gözəl səsi ilə başlasın. Sağ olun, var olun. Hər zaman xoş gününüzə gələk. Musiqiçilərimizə hər zaman təşəkkürümüz var, çünki bizi müşahidə edirlər, sevə-sevə əziyyətimizi çəkirlər. Bütün hamısını salamlayıram. Bir də öz musiqiçilərimizlə Rəşad İbrahimov, gözəl sənətkarlarımız, Vüsal Bayramov, Təbriz Yusufov və gözəl ansambul. Allah sizi qorusun. Hər zaman xalqımızın, millətimizin ehtiyacı gözəl musiqi olsun inşallah. Bəli, əlbəttə ki, gözəl sənətkarlar, gözəl musiqiçilər. O gül mənə bu gecə həm zəban olan gecədir. O gün mənə bu gecə həm zəban olan gecədir deyib gülüb danışayıb mehriban olan gecədir vəfa səhifəsini şərh edəm gərək o günə vəfa səhifəsini şərh edəm gərək o günə Həbibi eşqimizən imtihan olan gecədir Rəqib eşitsən, yarım mənimlə həmdəm olur Həsədlə Həsədlə ömrü bu qəmlə əzan olan gecədir Bəlkə vahid deyim o şu xayrasın sözümə Tahan olan gecədir ay aman aman gecədir Allah səni göydən yerə yetirir Gözəllər gözəli ay şərəf alır Sən tək gözəl olmaz dünyada Dərdimin dərmanı ay şərəf alır Sən tək gözəl Ay, sarabını sevirəm mən, heyvana çıx, köçürəm mən, ay.
Ah ne balım gedir ki aman ayman. Gitmeydi yanımdadır. Eşkin düşündü könlüme ay nili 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 öper. Yolumda giderem ölüme ay nili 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 öper. Eşkin düşündü könlüme ay nili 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 öper. Yolumda giderem ölüme ay nili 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 öper. Derdim sen benim yanına gelin sevgilim benim nili öper. Derdim sen benim yanına Allah bugün Gülyana xanım. Hamı gələcək. Qonşularım da gəlsin. Hamı gələcək. Boy. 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 Ay qardaş. Ay salam eləşmə. Ay qardaş. Ağa sən tanış ol. Mən ilk dəfə tanış olacağam. Oğlunuz hə? Hə, mənim oğlum da. Mənim əzizim, xoş gəlmisən bacının evinə. Sağ ol. Həmişə sən gələsən. Ay ağa Səlim, hər zaman sən gələsən. Bu qısqanc atan gələndə səni gətirib. Deyir elə bir özüm oğlum, özüm şeir deyim. Yox, razılaşmışıq da. Yavaş-yavaş inşallah efirlərə çıxacaq. Hə, bəli. Çıx, hər zaman gəl. Gəlin gedək. Sizi burada çox saxlamayacağam. Al mikrofonu. Ay, çox sağ ol. Nə inirsən, nə hazırlamısan bacımın adı gününə? Hə, qəşəng şeirlər, Özbəkistan, Azərbaycan dostluğuna aid gözəl temalar. Gülyana xanımla mənim qəşəng duetlərimiz var, şeirlərimiz var. Gör özlə, necə çox sevirsə Gülyana xanımı. Oğlu ilə gəlib. Neçə dəfə bu evdə olub, oğlu ilə gəlməyib. Ağa Səlimi gətirməyib. Ağa Səlim demək olar ki, Gülyana xanımın tələbələrindən biridir də. Nə olsun ki, həqiqi. Hə, nə olsun, nəğmələr yaradır, bəstəkardır. Aa, bəstəkardır. Hə. Hansı mahnılar yazır? Mahnılar üflərdir. Aynı yuxarıda görəcəksiniz də. Görsən, Gülyana xanım, gör sizi məndən çox sevir. Sonra da deyir, bacımsan, bacımsan. Mən sevdim, sən sevmək. Oy, belə olsun. Sənə sev. Xatirinə dəymişim, unut məni görmə gül biraz. Mən bilirəm xatirinə dəymişim, unut məni gül biraz. Gülüm sənə nə deyirlər desinlər, evə gəldim danış biraz. Gül biraz, gül biraz, gül biraz, gül biraz. Həsrətinə baxma gülüm güləsən, yanaq lalə dodaq incə izaldı. Həsrətinə baxma gülüm güləsən, yanaq lalə dodaq incə izaldı. Sən gərək dişadlanasan güləsən, sən gərək dişadlanasan güləsən. Çünki kədər üstə səndən izaldı, çünki kədər üstə səndən izaldı.
benden uzaktı. Bilmem kim küsüm. Sen mi benden, ben mi senden? Teşekkür ederim. Elle bir konağımız gelir indi. İcaze verin. Onun şirin sözde seher seher, seherimiz güzel olsun. Amin. Yeni seferde her seher, seferimiz güzel olsun. Amin. Gülümse koy açsın güller, ışıklansın göğünüzü. Güler üzler, şirin sözler güzel iler. Gül yanaklar, hayş ederim o söz. Ömrümüz güzel olsun, sabahlarımız seyir açılsın. Bugün ben bütün tamaşaçıları salamlıyorum. Burada olan bütün qonaqları salamlıyorum. Ve Azerbaycan incesənətinde sevilen, seçilen, Azerbaycanımızın milli musikisini bütün dünyada tanıttıran, nəğməsiyle kalbimizde büyük bir yuva quran Özbekistan'ın ve Azerbaycan'ın xalq artisti Gülyanaq Məmmədovun bugün adını. Onu ürəkdən alışıyor ve hamı bir yerine deyir ki, bağında daim açsın gül çiçək. Gül çiçek ətriyle dolan bülbül tək. Bugün mikrofonunuzu yandırın. Hamımız deyək. Gül yanaq, ad günün mübarək. Əgər yarım dəqiqə vaxt verirsinizsə. İcazənizlə qonağı çağırım. Yaxşı çağırın, sonra deyim onda.
opera ifaçısı. Azerbaycan Respublikası'nın halk artisti, büyük bir ses. Samir Cəfərov, öz de Gəncədən bir başa gəlib. Hoş gəlmişsiniz. Bir başa Gəncədən Gülyana xanımın ad gününə gəlib. Böyük bir səs, böyük sənətkar, xalq artistimiz Samir Cəfərov. Mənim Pavarotti'mdir. Bəli, bəli, özlə. Mən onu Selin Dion'u yaladım. Selin Dion. Çok şimdi gəlib, maşallah. Valla mikrofonu yandırın ama. Var da onda mikrofon var. Var var var, mikrofonunuz var. Var da. Ben çok sevinirim burada olmağıma. Salam kardeşimiz. Ve ad gününü təbrik edirik. 18 yaşlı, 19. Ben 18 bugün tamam oldu. Samir Bey 19'a qədəm qoydu. Qədəmləri xoş olsun. Əyləşin zəhmət olmasa. Can, xoş gəldin. Əyləşin, salamlayıram. Əzizim, çox sağ ol. Bu ad günü çox möhtəşəm. Hələ qonaqlarımız gəlməkdə davam edir. Sürpriz qonaqdır. O qonağı çox sevirəm. O qonağı çox sevirəm. O çox gözəldir. Və bugün... Xanım, xatın, gözəl bir insan gələcək Gülyana xanımın ad gününə. Sən, az sonra, az sonra. Burada da sən axtarıram da. Yəni. Yox, reklamdan yox. Hələ bir üç dəqiqəmiz var. Deyirəm, ay Samir bəy, gəlin Oktay Rəcəbova Allahdan rəhmət diləyək. Oktay Rəcəbovun timsalında böyük... sənət adamlarımız rəhmətə gedənlərə mən Allahdan rəhmət diləyirəm. Çünki Oktay Rəcəbovun mənə Baba Vəziroğlunun yazdığı Oktay Rəcəbovun bəstələdiyi o böyük əsəri Samir Cəfərov oxumuşdu. Hansı ki sən axtarıram da siz Qarabağın mərd qızıydı da səhv eləmirəmsə. Gözəl əsərdir. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Möhtəşəm bir insan idi. Möhtəşəm bir insan. 90-cı illərdən tanıyıram. Onun ilk operasında da başrol oldu oynamışam. Uşaq operası 92-ci ildə birinci uşaq operasıdır. Yəni əlaqələrimiz çox yaxşı. İnanın mənə ki, bəzən ona o qədər ehtiyacım olur ki, çünki bəzən bir problemim olanda, belə bir çətinliyim olanda onun məsləhətinə ehtiyacım var idi. Ən son məni bağına çağırmışdı. Amma mənim vaxtım olmadı. Hər zaman sevdiyim insanların son çağrılarına getməmişəm. Bu da mənim bir yəqin Allahın mənə verdiyi bir cəzadır, bilmirəm niyə. Qardaşımın son çağrısı, sonra Oktay müəllimin, sevdiklərimin son çağrılarına, yəni zəng eləyibdi ki, gəl bizə bağa bir oturaq. Xanımla ikimizəm, demişəm ki, vaxtım yoxdur və bir neçə gün sonra da yəni onun xəstələndiyini, ölüm xəbəri. İşimiz də yarımçıq qaldı. O, mənim səsimə Atatürk operası yazmışdı. Onu biz ərsiyə gətirməliydik. Böyük bir tamamlanmışdı. Əsas oldu ki, opera yazıldı, Atatürk operası. Həmişə deyək ki, sənin səsində mən onu düşürmüşəm. Amma elə oldu ki, eləyə bilmədik. Amma klavir yazıldı. Amma sonraki proseslər dayandı. Möhtəşəm insan. Nəysə, bugün indi onunla çox danışmayaq, çünki yəni Gülyana xanımın doğum günüdür. Tamaşaçılar da hamısı yazır ki, Xoşqədəm xanım, gözəl Pünhan bəy orada, böyük sənətkarlar orada, muğam, şən mahnılar, oynamaq, şeirlər, şölən istəyirik. Çünki Gülyana xanım çox şəndir. O bir yerə girdi, girən kimi ora gülür. Gülyana xanım bizim evə gələndə, mən inanın oturmuram, ancaq oynayıram. İdmana da getməyə ehtiyac yoxdur, oynayıram elə. Kalorilər gedir. Ay, Şərəbanı anamızı burdan salamlayırıq. Görünə, Azərbaycan iki dənə böyük sənətkar bəxş edir. Bəli, bəli. Əllərindən öpürük. O xanımla yazılmışdı. Hər yerdə ona rəqs edirdi Şərəbanı mahnısına. Təyyar bizə. Mən burdan tamaşaçılara əlaqə nömrəmizi xatırladım ki, onlar da yazsınlar. Hansı mahnıları istəyirsiniz? 050 825
3502 bizim qaynar xəttimizdir. Böyük sənətkarlar buradadır, böyük səslər buradadır və böyük bir səsin işığındadır bugün hər kəs. Gözəl, gül üzlü, gül yanaqlı Gülyana xanımın doğum günüdür və o böyük mənim səbirsizliklə gözlədiyim Gülyana xanım son sürprizim deməyəcəm, amma gözəl bir xanım gəlir bura. İlk dəfə bizdə olacaqdır. Qısa aradan sonra əz tamaşaçılar, neyinim, bu da pis xarakterdir də məndə qısa ara asın, məni bağışlayın. Burada da əl çəkmirəm. Ay, kim gəlir, kim gəlir, kim gəlir? Bu da artıq bütün sizə fikir verir. Dedi, ancaq burada oturub elə bizə baxırsan. Kim gəlir? Dünya gözəli, xalq artistimiz, gözəl səs, xanım, xatın, nəzakət xanım gəlib, xoş gəlir. Təşəkkür eləyirəm, sabahlarınız xeyir açasın. Bir dəqiqə deyən qadan alın, bir dəqiqə deyən. Dəmir zat yoxdur, bu görüm nə tapıram. Tamaşaçılarımızın da sabahları. Nə atım ayağının altına? Bacı. Yaxşı, yaxşı, yaxşı. Deyən. Bir dəqiqə Gülyana xanım. Gün gəlmirdi. Yaxşı ki, Gülyana xanımın adı günü olub gəlib çıxıb. Ay bacı, ayağının altında dəmir atdım. At apa bilmədim, qaşıq atdım. Ona görə. İnşallah axır ki, gələcəm, gələcəm, gələcəm. Axır ki, indi gəldi, da mən də Qarabağda belədirsə. Dəmir atırlar ayağa. Var olasın. Öz də pastamızın sarıdır. Qızıldan ayağının altına bax, qızıldan, qızıldan. Var olasınız, sabahlarınız xeyir açılsın. Həmişə səhərlərimizi sizlərlə açırıq. Bugünlərində də gözəl bacımın ad günüdür, şad günüdür. Təbii ki, biz burada olmayı bilməliyik, təbii ki. Nə deyim, Gülyana, xoşbəxtli, saadət, balalarını xoş günlərin görməyə arzulayıram. Ürəyində nə arzular var, sizlə bağım. Yəni, bütün Azərbaycan xalqımıza. Bütün bizi izləyədir. Bəli, Allah can sağlığı versin, ruzu bərəkət, neynim, necəliyim deməsinlər. Amin. Sabahlarınız xeyir açılsın, müşkilərimizin də, qonaqlarınızın da bir həcə. Özlə, götürüm indi. Götürəm. Özlə, tələbə yoldaşı olmuşsunuz. Bizim tələbəliyimiz bir keçibdir, o yolları bir yürümüşü, qaçırdıq, bir az qarın, tox bir qarını aç. Məşqlərə, Azər Nəşirə, Namiz Məlim məşqlərinə, konservatoriya. Regionlara, o vaxtı regionlara. O vaxt özünüz bilirsiniz ki, birinci Qarabağ müharibəsində biz zonaları gəzirdik Gülyanaqla, ikimiz ələ verib rayonlara gedirdik. Ən çətin vaxtlar. Bəli, ona görə mənim üçün Gülyanaq əzizdir, dəyərlidir. Bizim mənim tələbə vaxtımın yeməyini o gün paylaşmışdım mən. Gəlin. Deməli, nə var idi? Makaron, deməli yadıma plov düşürdü, anamın dəmlədiyi plov. Pünhan müəllim, makaronu qaynadırdım, altına kartof düzürdüm, olurdu mənim. Mənim plovum. Sizin tələbəlik yeməyiniz nə idi? Bizim qayqanaq. Qayqanaq. Qayqanaq, kükü. Gülyanaq bir kvartrat qalırdı. Gedirdik tələbəçilik illərimizin. Asiya xalanın evində. Asiya xalanın evində. Qayqanaqdan bir kəsək. Nədir, bir-birimizə zəngil örgədirdik, qaval örgədirdik. Birdən acıxıb gəlirdi, Yasəf Seynallı bizə yaxın idi da, sumun arxasındaydı onda. Mən də Mirza Əliyevdə kirada qalırdım. Evə girirdik, nazı, gidək bizim öyə yaxındı, oradan tez bir şey yiyək, qaçaq Mahmud Qaval müəllimimiz, Mahmud müəllim idi, Mahmud Salav. Qaçaq onun dərsinə gəlirdik, çatırdıq ki, Xazeykan bizim evdə paltar yemək pişirir, bizə vaxt yox idi. Təzdən oradan durub qaçırdıq Şərq bazarın yanına, nazı gilə ki, mamasın, dolmasından, doğasından. Çətinliklərlə, amma çox şükür. Nazım, çox sağ ol. O əziyyət olmasaydı bugün xalq artisti, bugün böyük səs, bugün böyük sevgi də əldə edilməzdi. Allahım bugününə şükür, əyləşin. Denəndə, sən niyə demirsən, sən niyə demirsən? Gözlərim doldu yaşına, gəlinimiz dedi ki, ay Gülü,
Nə olubdu? Niyə gözlərin dolubdu? Dedim tələbəliyimi oxuyuram, gündəlik yazmışam dedim. Necə tələbəlik? Azından ölmüşük o vaxt az. Nə tər heç nə tapmamışıq. Dedim verə oxuyum görüm. Oxudu orada yazmışam ki, dərsdən gəldik qızlarla acından ölürdük. Xaladelnikdə bir parça balıq vardı, biraz doğa vardı, bir boş qaf dolma var idi, bir boş qaf küftə var idi. Nə bilmə vardı. Belə acılığı elə. Deyir, nə acılıq oldu ki? Bu, budur acılığınız. Mənim yadıma o düşür. Bunlar danışırdı oradan da gözəl anlar, gözəl illərdi. Onlar heç vaxt insan ömrünə silinmir. Nusrət Kəsəməlinin şeiridir da, səhv eləmirəmsə biri vardı, biri yoxdur. Məndə isə biri vardı. Məndə isə biri vardı, bildiniz. Ustad Bülər. Bülər. Pinhan bəy bilər. Ay Pinhan bəy. Sizin yanınızda ama günah benim deyil de, yani bilirsen de günah. Bəli, sizə qarşı təxribat edibdir, səs rejissorumuz təxribat edib sizə qarşı. Mən deyirdim ki orada səs yetmədi. Bütün tamaşaçıları salamlayıram. Bu günləri maşallah, karife sənətçilər buranı bəzib. Ən əsası ki, Tarkaman olan yerdə deməli şaqraq zəngülələr də olacaq. Bəli, bütün sənətçi dostlarımı salamlayıram. Fikrət Qoca yazırdı ki, şirin sözdür səhər səhər, səhərimiz gözəl olsun. Yeni səfərdə hər səhər, səfərimiz gözəl olsun. Gülümsə, qoy açsın güllər, işıqlansın göyün üzü. Gülər üzlər, şirin sözlər gözəl eylər ömrümüzü. Təki ömrümüz gözəl olsun. Amin. Bizim gülər üzlü, şirin sözlü, mehriban. Xayş edirəm, mehriban. Gül yanaqlı sözünü dedinin, onu sevdim. Gül yanaqlı. Al yanaqlı. Al yanaqlı. Ulu öndərimiz deyirdi. Hani o al yanaq, gül yanaq bazarı qoy gəlsin. Allah onu rəhmət eləsin. Heydələ bilə deyirdi bunlara. Hansı ki Azərbaycan milli musiqisini bütün dünyada tanıtdıran bizim gülər üzlü, şirin sözlü, al yanaqlı, gül yanaqlı. Gül yanaq hamı ad günüdür. Mən də təbrik edirəm bütün sənətçi dostlarım adından. Bağında daim açsın gül çiçək. Gül çiçək ətri ilə dolan bülbül tək. Bugün ad günündür. Hamımız deyək. Ay gül yanaq. Ad günün mübarək. Gözəl bir mahnı indi burada. Bir şeydə qeyd edim ki, bu günləri tibb işçiləri günüdür. Həkimlərin bayramıdır. Bugündür. Allah hamısını təbrik edir. Sağlamlıq sərvətdir insandan ötürü. Həkim müqəddəsdir qanandan ötürü. Dünyada hamımız sağ canın ötürü. Sizə borcluyuq. Əziz həkimlər. Həkimlərimizin də bayramı mübarək olsun. Təbrik edirik. Bax, həkimlərimizin bayramını təbrik edirik. Ad günü olan Gülən xanımın timsalında, ad günü olan atalarımız, analarımız, balalarımız, qardaş bacılarımız, doğum günləriniz mübarək olsun. Ölkəmizdə sabitlik, huzur, sülh, hər zaman Azərbaycan bayrağı göylərdə dalğalansın. Uğurlarımız bol olsun və gözəl bir mahnı ilə. Mən gələndə səhər bir xanım mənə dedi ki, qızım, hara gedirsən salonda? Dedim, xoş gedəm xanım verilişinə. Dedim, mənim qızım həkimdir, bugün həkimlərin bayramıdır. Gəlin bir parçayla onları təbrik eləyək. Gülər üzlü həkim qız, ey gözləri bənövşə. Gülər üzlü həkim qız, ey gözləri bənövşə. Qapımı başımda ağrımıyor ki bir yanına gelim ben. Başımda ağrımıyor ki bir yanına gelim ben. Giyinim ah halatım, kalbimi dinle. Yeah.
aydın olsun. Əzim aydın olsun, ay doxsun aydın olsun. Bugün əzimiz, gözəl sənətkarımız, Gülyana xanımın doğum günüdür. Gözümüz aydın olsun. Ay, ay, aman, İravanda xal qalmadı. Qoxanla xanım, qoşa düzdürmüşsən. Ne görüm nə xanım, qoşa düzdürmüşsən. Koşa düzdürmüşem, yarın değildir, üze düzdürmüşem. Asla çal ey tarzım, koy dinlesin eller beni. Asla çal ey tarzım, ay Reşad, koy dinlesin eller beni. Ləhzə ləhzəmizdə bağır, qoy oxşasın tellər məni. Səbr edib dözdüm vüsalın eşkinə hicrana mən. Səbr edib dözdüm vüsalın eşkinə hicrana mən. Saldı gənclik tacı tərtindən ötən aylar illər məni. Söylədim, siz dərdim məndilərdən sorun əhvalımı. Söylədim, siz dərdim məndilərdən sorun əhvalımı. Dərdimə vaqif olanlar, neydi sən neylədilər məni. Yoxdu qorxum köç edib geçsəm, həyatdan ekəmib. Bir xəzər tək çırpa bilməz dağdaşa sellər məni. Gül günəm, gül günəm, gül yanağım. Bağlanmışam öz xalqıma, öz yurduma, öz dostlarıma. Harda olsa, harda olsan, axtarıb tapar, yad edər xoş qədəm xanım, eller, dostlar məni. Aylar ömrümüzü çapıb talardı. İl başına dolandığım qoymadı. Endirərdi aşağıya pəs bizi, zil başına dolandığım qoymadı. Nə ilhama gəlib hava çalardı, nə insanlar xoş xəyala dalardı. Tar da, saz da, quru yurtda qalardı. Tel başına dolandığım qoymadı. Bir bülbül olsaydı güldən düşərdi. Dinməzdi, nəğməsi dildən düşərdi. Bəhmən qocalardı, əldən düşərdi. El başına dolandığım qoymadı. El başına dolandığım qoymadı. Mən aşıqəm, yar gəlsin. Mən aşıqəm, yar gəlsin, əllərində nar gəlsin. Şən nəğmələr oxuyan, ruh
ruhumuza gıda gelsin aman ay ay aman ay. Ezlem ezeldi, hem şehirdi gezeldi. Bugün benim gülümün doğum günüdür. Hamım için ne kadar güzeldi. Niye menden küsmüsen Nergizim? Elini menden üzmüsen Nergizim? Ses, bu ne avaz. Ay, Nəzakət xanım. Mikrofonu zəhmət olmasa götürün. Ay, Nəzakət xanım. Ay, Nəzakət xanım. Gülyana xanıma ilk aldığınız hədiyəni xatırlayırsınız? Asıl mənə almayıbdı ki. Yox. Allah canını sağ eləsin. Ondan böyük hədiyə heç nə yoxdur. İnsandan qiymətli heç bir şey yoxdur həyatda. Gülyana'ya hər şey deyərdim ki, halaldır, zəhmətindən, ondan sonra əziyyətindən, nəinki Gülyanıq, elə Gülyazı da bunları mən ayırmıram bir-birindən. Zauru gözləyirəm, onu demək istəyirəm ki, Zauru gözləyirəm. Hə, ona görə mənim üçün əzizdirlər ikisi de. Allah can sağlığı versin. Nə yaxşı ki, bu sənətdə vardılar ikisi de və həqiqətən də milli musiqimizin dəyərli nümayəndələridirlər. Sağ olun. Sağ olun. Mən alamlayıram Nazımı dünyaya gətirən o gözəl anamızı, bacılarını, hamısını. Sağ olsun. Ürəyi, qəlbi çox açıq olub. Həmişə tələbəliyindən də Nazı tamam başqa bir aləm idi. Həqiqətən tələbə yoldaşlarımı hamısı mənim üçün əziz idi. Amma Nazı ilə yolculuğumuz çox olduğu üçün ümumiyyətlə bu insan bir tikəsini belə bölər insandan, özü ac qalar verər. İnanın səmimiyyətimə, bax, mən üzünə görə demirəm, ekran xatirinə də demirəm, bunu həmişə demişəm sahibələrimdə də. Əyninə giydiyi paltarı qiyar verər, ağzının tikəsini qiyar verər, evini açar, ürəyini açar, qəlbini açar. Bax, belə ruhu, qəlbi saf doğma bir insandır. Qızım da doğulanda hətta gətirdi boynuna bir böyük bir tros sep də bağladı. Oo. Mən indi, yəni söhbət o... Sən ardı inanar
barında oğlan da nə gətirib boğazına. Ay şeyin qarşı. Yox, mən onları, bilirsiniz, mən onun balası, bircə gözəl gül balası Nigarın toyunu gözləyirəm ki, ilahi, mən neyliyim ki, mən Nazımın bu xəcalətlərindən çox həmişə diqqətli olub. Mən o yaxşılar bildim, tələbə vaxtı küsmüşsünüz, küsməmişsiniz ondan. Ondan sonra hiç küsmüşük ki. Yox, gəz vaxtı insan valla küsmüşük. Küsməmişik. Valla, bilirsiniz, xoş gədəm xanım, bir şey qeyd edelim ki, bizim pakaliniyə, yəni, nəsildə, biz necə gəlmişik, bir, məsəl üçün, görürsən ki, bir, biraz titullar olandan sonra, ondan sonra, görürsən ki, yerişində, duruşunda, danışığında dəyişiliyor. Amma biz bir-birimizə o qədər səmiyyətimiz var, o qədər bir-birimizlə, necə deyərlər, istəyir toy məclislərində, yaz məclislərində, biz bir-birimizə qaynayıb qarışmış bir insanlara. Bilirsiniz, bizim nəsil də, yəni, bəli, bizim bəli, nəsil tamamilə fərqlidir. Biz sovetlərin o son illərinin, belə deyək, nəsli deyək. İndi gənclərə mən baxıram, heç bir uğur qazanmayan, yəni adi xırda bir şeylə, bəzən özlüyümdə onlarla rastlaşanda, mən fikirləşirəm ki, bu qədər ego, bu qədər ambisiya, bu qədər, yəni insan biraz, nə bilim, məncə bar nə qədər... Bar verdikcən başını aşağı salmalı. Bir də ki, bu dünyada ən gözəl, mən bunu bir dəfə bilmirəm, danışmışdım, ya yox, Hikmət Çətinin xarici işlər naziri olduğu bir müddət idi, mən də müsahibə almaq üçün getmişdim. Dayı, mən onsa yapışdığım əl çəkmirəm də, almasam çıxmıram. Neyse, axırı yazıq kişi gördü məndən yaxa qurtara bilməyəcək. Sheraton Oteldə toplantı var idi. Dedi ki, səhər yeməyində yarım saat yemək sırasında sənə müsahibə verəcəm. Neyse, yemək sırasında İstanbulda bu müsahibəmiz, mən də onunla birlikdə o şans mənə Allah nəsib etdi. Oturmuşuq, mən kahva, səhər yeməyi və müsahibə. Bir, mənə ilk dəfə mənə də onu da tanıdım ki, gözəl bir yemək, səhər yemək. Mənə gəldi masaya, yedik. Yiyəndən sonra ta müsahibə bitdi. İndi Hikmət bəy gedir. Mən də onunla birlikdə qapıya qədər. Amma birdən dayandı. Hamı da otel sahibi falan, hamı xarici işlər naziri. Dedi ki, aşbazı gətirin bura. Çağırın bizə o yeməyi hazırlayan. Aşbaz gəldi, çıxartdı cibindən pul verdi. Dedi, baxdı ki, yaşlı bir insan, dedi, gətir əlindən öpüm. Çox gözəl yemək pişirmişdim. Mən şok yəni. Ki, yəni bir aşbazı çağırıb və ona təşəkkür edir ki, necə gözəl yemək. Və o zaman bir şey özüm üçün müəyyən etdim ki, bu dünyada ən gözəl şey sadəlikdir. Nə qədər yüksəklərə çox doğru söylədim. Bizim nəsildə mən baxıram. Böyük səslər oturubdu burada. Məsələn, Nəzakət xanımı da, Gülyaz xanımı da, Təyyarı da, bizim Gülyana xanım da. Burada oturan hər kəs böyük, öz sahələrində böyük səslərdir. Amma mən məsələn də deyim görüm, belə bir səs varmı? Yəni, bu Samir bəy, yəni... Xalq musiqisi. Yəni, amma o qədər sadə. Hamısı. Nə bir, hamısı qarşı. Böyük sənətkarlar, amma bu sadəlik olmalıdır gənclər. Siz yüksəldikcə, o pillələri qalxdıqca sadə, sadə, sadə. Və bu arada eşitdim ki, Ağa Səlim də gözəl mahnılar oxumuşuz. Bəli, oxumuşuq. Ümumiyyətlə, xoş gələm xanım. Mən sizə də təşəkkür eləyirəm. Bütün bax mənim bu əzizlərimə. Burada hamısı mənim ürəyimə, qəlbimə, canıma yaxın, doğrudan sevdiyim insanlardır. Hansı ki, hamısı ilə yolculuğum da olubdu, işbirliyim də olubdu. Gerçəkdən çox istədiyim insanları istədim görüm. Samir müəllim sağ olsun. Nə qədər işin gücün. Bəli, o boyda yolu gəlib. Nazım hər efirə getmir, mən bilirəm. Sağ olsun. Dəmir axtada. Qorxmaz dediyim kimi mənim illərin dostu, qardaşım, sevdaşımdır. Həm hər dərdim onunla bölüşmüşəm. Həm kimizin yübləyidir. Təyyar müəllim mənim Leyli Məcnunda İbni Səlamımdır. Həyat yoldaşımdır. Nətər üstümə gəldisə, sözlər yadımdan çıxdı ki, o Azərbaycan qadınlıq abr isməti məni bastı ki, mənim evdə ərim ola-ola mən Məcnun axtarıram. O necə mənim üzərimə gəldi, həqiqəti deyirəm ha. Bax, söz yadımdan çıxdı, elə bildim doğrudan ərim gəldi üstümə ki, ayıbdır da bir qadın evdə əri ola-ola necə başqasını göz axtarar. Mən qoxumdan sözləri unutdum, orkestr getdi.
Ve teyar ata dağınlardan çıldırdı ki. Gel biz her sene ne kadar hüsler geçirmişik. Allah Allah bu ne zulüm onu dinen ve tez yadıma saldı. Ağa Selim'in gel bu yolu koşa gidek əzizim mahnısını oxumuşam. Güzel besteleri var. Çok. Mənə Pünhan Bey deyəndən sonra mən bildim. Valla mükemmelsin Ağa Selim. Ve Pünhan benim illerde dostum, kardeşim, sirdaşım o da. Mənim üzür istəyirəm Aksakal Ağbeçəklərdən. Toylarım deyəndə ki, toylarım yoxdur. Bir də üstündə toylarım var. Bir dəfə İzrail'de olur, bir dəfə Moskva'da olmuşdu, bir dəfə Şamakı'da, bir dəfə Bakıda da olur. Kətdə ata yurdumda da Bakıda da, hamısında. Harada mato elədilər. Şəkidə, Bakıda, üç toy. İzrail'de eləmişdik bir dəfə, ama o... Ona görə hamı mənə burada, Doğuş Bey, sizi sevirəm. O səmimiyyətinizi, mehribançılığınızı, mənim gözəl kosmetolog bacım. Həkimlər bağlı da oxudular. Həkimlər yarımız həkimidir. Sizi də təbrik edirəm. Buradan bütün mən bilirsiniz biz can sağlığı sözünün dəyərini pandemiyada daha çox anladıq və buradan bütün həkimlərimizə baş əyərək səslənirəm ki, Allah sizi qorusun. Biz həmin anda kim oluruqsa olaq, var, dövlət, şan, şöhrət, vəzifə, pul, hər şey olsa belə biz aciz idik bir ölümün qarşısında, qorxu stres içində, həkimlərin ətəyində, göydə Allahın ətəyindən yapışmış ki, bizə can sağlığı ver, qorxurduq hamımız can itirməkdən, əzizlərimizi itirməkdən. Ona görə də həkimlərimizə, bizə qulluq eləyən, sağlamlığımızın keşiyində duran, səsimizə səs verən, canımıza sağlıq verən şəfalı əllərinə heyranam həkimlər. Çox sağ olsun. Ağa Səlim, nəsə deyirdiniz, reklamlara çıxmalıyım, amma deyirəm hamını, hər kəsi. Burada əyləşən sənətkarları, izləyiciləri, günümüz xoş olsun, sayımız xeyir açılsın. O qədər gözəl musiqi, şey, söz, sənət gedir ki, baş qarışır, mən də indi fürsət tapa bildim çıxış eləməyə, söz deməyə. Təbrik edirəm, Gülyana xanım. Sağ olun, əzizim, çox sağ olun. Amin. Allah sizi var eləsin. Bu təşdik olur ki, müğənni adətən həmişə öz peşəsindən müğənni tələbələr yetişdirir, ifaçılar. Bu təşdik olur ki, bir müğənni, belə bir musiqçi yetişdirsin, belə deyək də, yəni ortaya çıxarsın. Bu bizdə belə olub, doğrudan da Gülyana xanım mənim ilk mahnımı ifa eləyib. Ondan sonra uğur gəldi, yəni uğur da Gülyana Gülyas xanım oxudu. Gülyana xanım Ardiz oxudu. O xətti ki, götürdüyümüz o yoldu ki, Gülyana xanımla başladığımız. İndi bugün buradayam, sizin yanınızdayam. Çox xoşdur, təbrik edirəm bir daha. Heçsə belə illərə çıxasınız. O, Asəmin mahnısını bugün oxuyasın. Bəyə istəyirsən, oxuyaq. Gülyas xanım da, Gülyana xanım da, hər ikisi də ifa eləyib, mümkün olsa. Mən özüm də bugün solo piyayla ifamı gətirmişəm, mümkün olsa onu da ifa eləyəcəm. İnşallah. Gülyana xanım, təbrik edirəm. İnşallah, amma yeni bir qısa ara kanalı dəyişməyin, çox mükəmməl olacaq. Onsuz mümkün deyil də, onsuz mümkün deyil. Boy, ay nəzakət xanım. Siz Allah, siz yemək pişirə bilirsiniz. Deyilə bilirlər ki, biz hesab bacarmırıq. Biz hər şeyi bacarırıq. Yox, Gülyana xanımın bacardığını bildim. Şəkidən olasam, bacarmayasam. Siz Allah, siz yemək pişirə bilirsiniz. Valla, arada indi əlimizdən gələndən. Pişirir, pişirir, mən bilirəm. Yox, mən görmüşəm. Gəl, mən hələ süfrədə dapsız xörək görməmişəm. Bacıları da, bax, Nərgizi buradan salamlayıram. O yeməkdən mənə də bir tikə verəcəksiniz. İnşallah, qonaq çağırsın, gələrsiniz. İnşallah, elə eləyirlər ki. Gözəl ailəsi var. Bilirsiniz, özünüz bildiyiniz kimi biz Qarabağlıyıq. O hər şeyi... Maşallah ki, indi evimizdən... Biz çox gözəl bacarıq. Aşlar bir də Qarabağ mətbəxi, Qarabağ qadınlarının əl işləri, bəhbəhbəcə, öpürəm bütün onları. Doğalarıdır, hər şeyi. Bacına bir gün pişir. Baş üstə, baş üstə, yaman yiyənsən elə. Gəlin, gəlin, gəlin. Biz də, ay bacı, bizim Qarabağ cəmatının sözü var, ikilik taxta, yox, ikilik yalda. Bu verilişə başlayandan heç qalmayıb. Çəkiz, can gedibdir. Gör, necə gözəl pişiriblər, necə gözəl qutaplar, amma fəsəllinib bacınız özü özəlini pişirəcək. Yeri, canına simmir, o qədər işləyir ki. Maşallah, bir efir, bilirsiniz, efir həyəcanıdır ondan sonra, gündəlik efir adamı. İndi qıraqdan baxana çox asan gəlir, amma ki, təbii ki, onun içində olan insanlar bilir ki, efir çox məsuliyyətli və əziyyət verən bir işdir.
Allah sizə səbir versin, Allah sizə can sağlığı versin ki, bu işlərinizə çatdırasınız. Çox sağ olun, amma deyim, ayın 4-də Nəzakət xanımın ad günüdür. İndidən deyirəm. Hə, inşallah efirdə olsa, 4-də də Ayzal, 4-də, ayın 4-də ad günüdür. 20 yox, az qalıb. Az qalıb, az qalıb. Nəzakət xanımın ad günündə keçirəcəyik. İnşallah, inşallah. Onun ad gününü belə. Bacılarla birlikte. Möhtəşəm. İndi belə də olmalıdır. Amma indi nə gözəl bir mahnısını istəyirəm Nəzakət xanım. Mən də onun mahnısının, onun o gözəl səsinin sədaları altında gül yanaqlı bacıma fəsəlli pişirdim. Çox təşəkkür edirəm. Bir mahnım var. Xanım İsmail qızı musiqisi və sözləri İlqar Fəhmi. Yuxum. Yuxum. Nazım, mən eşitməmişəm bunu. Birinci dəfə gördüm. İndi... Fəsəlimin mənim xəmirhanı. Bu deyil? Budur. Səsinə qurban. Ay Nəzakət xanım. Qutaplar pişdiyə yuxunuq. Ay Nəzakət xanım. Səsin hər zaman belə avazın gözəl gəlsin. Allah izləyicilərinə, sevənlərinə səni çox görməsin. Mən də elə siz orada oxuyanda görünə yaymışam. Fəsəli pişirəm, deyirəm bacıma, öz əlimlə, öz, yaxşı, sənin kimi pişirə bilirəm. Keçən dəfədən o pişirdiyi fəsəlinin dadı damağımda qalıbdı, nətər yadında qalıb. Necə? Keçən dəfə gəlmişdim, atan yaşında. Onda dedim, ay Allah, bu nə gözəl fəsəllidir, baxdım ki, özü pişirir. Dedim, dedilər ki, birinci fikirləşdim piti. Dedim ki, mən şəkillər kimi piti pişirə bilməyəcəm, utanacağım, deyəcək ki, bu nədir yedim. Mən bu xanım fəsəllini bəyəndi. Hamı deyir ki, keçən dəfə pişirmişdin də, dedim ki, Gülyana xanım onu bəyənmişdi. Ona görə də... Nətərdə yadında saxlayıb, yenilər fəsəlli pişirir. Mən sizə bir şey deyim, bu kamera üçün deyil. Bilirəm. Kamera içindir. Mən həqiqətən sizi çox sevirəm. O qədər çox. Bugün özü sevdiklərimi də yıldın ətrafına. Təyyarı çox sevirəm. Nəzakət xanımı, yəni həqiqətən biz üç nöqtəyə dayanır bizim münasibətlərimiz. Sadəcə olaraq mən efirdən biz vaxt tapıb görüşə bilmirik. Sonra Samir bəy, yəni düşünün, Oktay Rəcəbov dedi ki, əla. Dedi, kim oxusun? Dedim, Samir bəy. Ay, aldım. Ay, Allah. Ay, Allah, bu da gül yazı. Mənim gül yazım. Bax, məsələn, bu cür böyük sənətkarlar var. Necə sevməyirsiniz? Valla, kamera üçün deyirik. Mən sizi çox sevirəm. Və sizin üçün nə inirəmsə, ürəkdən sevgiyle eləyirəm. Sağ olun. Siz də sağ olun ki, 6 bazar o gərgin 5 günlü yefiri mənə unutdurursunuz. Ürəklərim. Siz sağ olun. Özdə Qazaqda bax tədbir var idi, amma dedi ki, sizlə ad günü keçirəcək. Ay Samir bəy, əsən yerlər, əsən... Oxuyuram. İndi Samirdə mahnı gələcək. Oxu gələk ora. Əsən yerlər oxumasaz gəlmirik. Gəlmirik. Hə? Zaur. Bəlkə sevgili canan oxu. Nə isti yoxsun da qoyun? Yox, əsən yerləri istəyir. Nə ürək istəyir? İfaçının gələk ixtiyarını verirsən, təbiyləndir, təbiyləndir. Həqiqətən. Təbi gəldisə nə istəyir olsun? Bir şeylə söhbət edirəm. Bir şey var sizdə. Bir şey də ondan söhbət edirəm da, gül yazınan bunlar bir şey xəstəsidir. Mənim də var da. Yaxşı. Ana. Mənim mavişim var, mənim nanam var. Bir neçə aydır mən də beləyəm. Məni sakinləşdirəm. Valla, bir çox insanlardansa elə o heyvanlarla dost olun, o daha yaxşıdır. Gedəyin yuxarı, əllərimizi yuxarı. Ay, bravo. Ay, bravo. Çox sağ olsun. Mənim sevdiyim mahnı. Mən uşaq olanda Xoşqədəm xanım. Zeynəb xanım Xanlarovanı burdan salamlayıram. Gözəl böyük sənətkarımızı. Özüm həmişə balaca Zeynəb oxşadırdım da. Deyirdilər balaca Zeynəb. Və bu mahnını oxuyanda mən deyirdim ki, bunu mənim üçün yazıblar. Gül yanağımsa olmasın mı? Məndən başqa deyirdim, gül yanaq yoxdur. Zeynəb xanım, burdan salamlayırıq. Siz sağ olun. Varıma basıram sənətkarımız. Dünyanın Zeynəbi, sənətkarımız. Ay Qorxmaz bəy, dostluq necə başladı? Amma kaş ki, hamının dostu Gül Yanaq kim olsun. Valla. Mən, neçə il dostsunuz?
Mikrofonunuz var yoksa orada 20 el mikrofonu verin. Gülya ha. Ben de aziz tamaşaçılarımızı salamlayıram. Bizim dostumuz mahnı teatrından, Rəşid Böbdov mahnı teatrından başlayıb. Artıq 28 ilə yaxındır. Oo, artıq 28 ilə yaxındır. 28 il. Zarafat deyil, zarafat deyil. Məsələn, mən. Əlbəttə ki, saysız əzabsız qastrollar, konsertlər, səfərlər. Kaprizlidir. Yox, yox, deməzdim, inanın. Deyir ki, qardaşı necə adamdır, yol yoldaşı olmamışam. Biz yol yoldaşı, inanın, bak, Gülənağ, Gülyaz. Onlardan yoxdur ki, yoldur. Mənim biz Şəkidə günaydını təşkil edəndə mənim Zaurun qarşısında ilk, çünki o qədər gərgin iş grafikim var ki, kiminsə nazını çəkməyə zat belə. Düzünü mən heç demirəm ki, naz. Mən ümumiyyətlə sənətkardırsa, burada bura günaydın Azərbaycan yarananda da ilk sözüm əməkdaşlarımıza bu oldu. Onlar özlərini ulduz və sənətkar kimi hiss etməlidirlər. Qapıdan girəndən bura qədər. Çünki mənim özüm də həmişə istəyərəm ki, yaxşı qarşılanım nə? Onlar ruh adamıdır. Onu yaxşı qarşılamasan, ona o münasibəti göstərməsən, istər istəməz onların, həmən gün onlar aşağı enəcəkdirlər də, yəni ruhən. Ona görə mənim də ilk tapşırığım bu olmuşdu. Şəkiyə gedəndə dedim ki, uşaqlar, ola bilər ki, biri çox böyük olsun. Səs də hər şey. Amma yol yoldaşlıq olmasın. Xahiş edirəm, bunu məndə nəzərə alın. Çox şükür, o qədər gözəl insanlarla getmişdik. Buradan da salamlayıram gözəl Mələk xanımı, gözəl Naspəri xanımı və ilkinimi, digər qonaqlarımızı. Möhtəşəm bir həqiqətən yol yoldaşı. Bəli, yol yoldaşı. İnsanın kimliyini ortaya koyur. Bəli. Koydu da ortaya. Bak 28 yıl birlikdə. Deməyə də xoş gəldin xanım. Bir şey deyim də. Bu sənətçilər arasında hə. Ən uzun illərin dostluğu deyib belə deyə də Nəzakət xanımla olub. Neçə il? 87-ci ildə, hə? 87 idi. 87-də. 87-ci illərdə. 40 ilə yaxındır da. Məndən bir kurs yuxarı oxuyurdu. Onda özdə gəlirlər ki, oradan bir maral gəlir. İnanın ki, norqa fafaq, geyim, keçim, elə gözəl. Hamının gözü Nəzakət xanım deydi, Allah hamd olsun. Hə, sonra bir şey deyəcəm. Deməli, Gülü, sən çox da qürrələnmə. Çox da mənəm demə. Sənin bu boyda, bu buxunda, bu gözəllikdə, məhəbbətin, sədaqətin, dəyanətin gücünə saxlayan mənim nurlu qardaşım Ziya qardaşım. Bəli, Ziya müəllimi salamlayırıq. Bəli, Musa Yaqub yazır ki... Kaplar da gəldi. İzləyir indi biz İstanbuldan, qaynanamla, qızımla. Ay Gülyana xanım, uşaqların səsi var. Musa Yaqub yazır ki... Aha. Ziya qardaşımdan Gülyana xanımla deyirəm, Musa Yaqub diliyindən deyirəm. Könlümü ilhamda, qəddimi şuxda, gözümü işıqda saxlayanım var. Talə nəsir səhət verib sağ olsun. Məni yaraşıqda sağlayanım var. Ömrümü səyəcan təlaş içində, könlüm bir şüşədir bu daş içində, belə vurha-vurda savaş içində məni barışıqda sağlayanım var. Adam var, əriyir, ağlaya bilmir. Doğmasına da bil bağlaya bilmir. Çoxu sarayda can saxlaya bilmir. Məni alaçıqda sağlayanım var. Dostlar nə o gücdə, nə o dözümdə, üzlər gördüm, əlim qaldı üzümdə, adını özümdə, haqqı sözümdə belə qarışıqda saxlayanım var. Yəni bu gözəllikdə səni saxlayan Ziya qardaşımızdır. Ona da təbriklər çatır. Onu da... Evdə kişi yaxşıdırsa, xanım da yaxşı olacaq. Bəli. Çünki hər şey evin böyüyündən asılıdır. Evin böyüyündən asılıdır. Hər zaman deyirəm, düzdür, bəzən məni tənqid edirlər, deyirlər ki, ay, bu qadın niyə uşağını atmış, sən ona dəstək verin, əzlərim. Kişi evdə kişi olarsa, qadın evdən getməz. Çünki bütün qadınlar nə qədər güclü olsaq da, mən öz ayaq üstündə dayanan bir qadınam, amma nə qədər güclü olsam da, mən zərifəm, çünki mən qadınam. Qadın sevgi istər, qayğı istər, xoşuc istər, münasibət istər. Bir qadınlara bir şeirdir. Gülənaxın mənim bir duetim var. Musa Yaqub duetim şeirdir. İcazə verir son. Əlbəttə. Reklam. Reklamdan sonra buradan başlayırıq. Qısa bir ara, yenə qısa ara. Qutablarımızı...
soldurup bağını, töküp barını. Daha şuhtan salıp yarpaqlarını. Soldurup uçurağı yanaqlarını. Kış olup üstüme niye gelmesen? Sen adlı o hanım hatını mene, vermedin öz şahlık tahtını mene. Kıymadın gül çiçek vaxtını mene. Kış olup üstüme niye gelmesen? Məni həsrət qoyan ilk bəhərinə indi gəlib məni yada salıbmı? Gözünə nalovu özgələrinə, saçının qrovu mənə qalıbmı? Qış olub üstümə niyə gəlmisən? Azadlığın ən uca, ən kamil pilləsində dudaqlarım qoyulsun, lan dirilik suyunun dolu piyaləsində. Ömrümün ən bəxtəvər, ən xoşbəxt çağında da uydurulmuş cənnətin gülüstan bağında da sənsiz yaşamaq olmur. İşıqları saçılan, çiçəkləri açılan baharın çəmən çəmən gül nəfəsində belə ən yaxşı adamların təsəllisində belə sənsiz yaşamaq olmur. Gözəllik neynədin o bəxşişini? Gəlmisən, bəs kimə bəxş etdin onu? Nə bildin taleyin göndərişini qaytara bilmərəm, nə bildin bunu? Nə bildin mən biraz ürək kövrək qadın baxışında mütiyəm, lala? Nə bildin bu həsrət məni əyəcək? Nə bildin sənin üçün keçilmiş yolam qış olub üstümə? Niyə gəlmisən? Ağlayan hirsimi soyutmağamı, incik ürəyimi uyutmağamı? Təkəbbürlü xanım, anazlı xanım. Yox, yox, bu yalvarışı saxla sən Allah, bu yazıq baxışı saxla sən Allah, dey yaxşı. Bu dili, bu fəndi saxla, dilinin altında o qəndi saxla. Gücün var, keçəni qaytar, sonra ağla. Qış olub üstümə niyə gəlmisən? Bu dünya dolu insan, elə bil ki, gözümü, dilimi bağlamısan. Sənsiz yaşamaq olmur. Nə gecəm bir gecədir, nə sabahım sabahdır. Yoluma duman çöküb, o da çəkdiyim ahdır. Dars qaldı bu dünya, bir qarışdı bu göy, yer, bu dünya işığından. Mənə də bir işıq ver. Gəl, gəl mənə bir ümid ver. Sənsiz yaşamaq olmur. Valla, yaşamaq olmur. Billa, yaşamaq olmur. Mən ki unutmuşdum eşq əzabını. Talihin qarxışı, niyə gəlməsən? Məndə yandırdığın o çıraq sönüb,
Ay gözümün yaşı, niye gelmesen? Tezeden derdimi yola salıram. Bir de alışıram. Bir de yanıram. Sonuncu tüstüme niye gelmesen? Kışıl üstüme niye gelmesen? Niye gelmesen? Möhteşem, möhteşem. Musa Yağub, yadındadır da ora gittiğimiz. Allah sana rahmet eylesin. Büyük şair. Büyük şair. Həqiqətən də yəni Təyyar bəy. Sizin çəkiliş Musa Yağub şərəfinə. Sizin çəkilişiniz bambaşqa bir çəkiliş oldu. Həm tarixi cəhətdən də yadda qaldı. Canlı karifeyə getdik, gördük. Siz bir bənd, o bir bənd, mən bir bənd. Çox maraqlı duetlər də oldu. Həm də tarix lövhəsinə əkk elədiniz onu. Təşəkkür edirəm. Son çəkilişlərdən oldu. Bəli, bəli. Bir şey də qeyd edeyim ki, yeri gəlmişkən bizim Azərbaycan milli musiqisinə çox dəyər verən vise prezidentimiz Mehriban xanım Əliyevə təşəkkürümü bildirirəm ki, deməli o Musa Yağubun heykəlini dağların ətəyində canlandırdı. Bu saat Musa Yağubun heykəli parlayır orada və yeri gəlmişkən onun heykəlinin əziyyətini çəkən ağalar Vəliyevə dərin təşəkkürümü bildirirəm. Sağ ol. Gitme kimsəsizə, qal, qal sənə qurban. Bu dilsiz ağızsız, lal, lal sənə Kal, kal sana kurban.
Etmə aşiqinə bu qədər zülüm.
mən nə söylədim ki, xətrinə dəydi? Nazənim bənövşəm boynumu əydi. Kipriklər ox oldu, sinəmə dəydi. Ağla, ürəyimlə gözünü silim. Ağla, ürəyimlə gözünü silim. Yeah.
dili dili, ay dili dili dili. Allah bravo, ehsen size. Ve bu arada ben bizim çok güzel yani böyle de Türkiye Azerbaycan kardeşliği, dostluğu, o büyük tedbir, Recep Tayyip Erdoğan'ın seferi zamanı sizi de gördüm, gurur duydum. Hele bir de sevdiği mahnını okumak. Kismet oldu. Onu güzeldi. Güzel bir hal idi. Şahsen öz adıma deyirəm. Erdoğan'ın yeniden prezident olması beni çok sevindirdi. Bizim ham, ham. Bir de yani Azerbaycan halkı yani onu çok sevir. Yani Türkiye ile biz hemşe bir ürəkdə vururuq. Ve o insanın karşısında çıxış eləmə. Bir de Sayın Cumhurbaşkanı'nın da çok güzel musiqi zövq var. Evvel hatıralar sarmış 4-1 yıl sonra. Sonra bu mahnı. Yani çok güzel musiqilere. Ben duyanlar mahnısı oldum. Ve birden ele alındı ki, ben bitirende bu insan ayağa kalktı. Ve bütün zal ayağa kalktı. Ben de bir şoka düştüm. Sonra çıkanda geldi, soruştu. Sen çok mu çalıştın? Dedim Cumhurbaşkanım, çok çalıştım ama istedim, neyse bir sözler dedim, tebrik eylerdim. İyi söylerdin. Bir dakika, çok mu çalıştın? Dedim, çok çalıştım. Sağ ol, sağ ol. Sağ ol. Dedi, gitti. Belki okuyasınız. Çok abi, sesi ile güzeldi ki biz Gülyas'la rastlaşanda bir prezidentlerin görüşünde. Gülyas, biz yakınlaştık istedik bir fotoğraf alakta. Elini uzattı Gülyas, Gülyas, ben tamaşanızda oldum deyir. Yani insanda bu kadar mi zihin, bu kadar mı dikkat olar? İnsan. Biz hamımız şey çok isteyirik, hamımız bir ve şey olmaz. Ve deyim ki, benim ilk görüşüm Recep Tayyip Erdoğan'la 2005. yıl toplantıdır. Ben dedim, o müsahibeni götürmesem, ben gitmirəm buradan. O müsahibe için sabah da, sabah yok. He, akşamı görüştük, sabah Recep Tayyip Erdoğan'ın Almanya seferi başlıyor. Dedi, heç cür alınmaz, ama yine söyleyeceğim. Mən o insana sevgim, hatta gelip yazı yazmıştım, sevgim hemen andan başladı ve mən onun oldum fanatı. Adam dedi ki, mən təyyarəyə geciksem de o sefer, yani vaxt var, protokol, her şey qaydalar, mən dedi, o kızı kabul edeceğim. Mən müsahibəm. Çok güzel bir müsahibe verdi, çok güzel, hatta o kadar telesiydi, dedim ki, şekil çektirmesek de olur, dedi, yok, şekil de çektirdi. Müsahibeden sonra da o şekiller ve hakikaten de biz çok sevindik, ama ben deyirim ki, mahnını oxuyun. Onu verin bana. Hamımız, bence. Bu. Necədir? Ha, da olsun. Her şey senin için, dualarım, duyularım, düşlerimde bakışlarım hep seni söylüyor şarkılarım. Her şey, her şey senin için, dualarım, duygularım, düşlerimde bakışlarım hep seni söylüyor şarkılarım. Umurumda değil, kim duyarsa duysun, varsın olsun, kim görürse görsün.
aralıyorsun. Söyle sevgini herkesler duysun. Hakikaten mühteşem, mühteşem, mühteşem. Ona göre Mendes çok mu çalıştın? Çok. Bilirsiniz o niye değil, o dahi şahsiyet kirayetçidir. Saatlerle şiirler desin. Ona göre de musikaya bağlı bir insandır, kıymet vermeye bacarır. Öyle bu mahnıdan sonra derim ki Gülyaz Hanım, bu benim gözer Gülyanaklı. Gül yanağım seni incitmeyip, denem burada danışaq, haber şov yazsın. Mikrofonu incitirəm, o məni yox. Hə, var, hə. Biz həmişə, onlar ki, nə isə üstündə mübahisəmiz olar, təbii. Vallahi, paltar üstündə, az sonra, hə. Xoyu, az sonra demək, denem, qoyundu, Aysin nəsə yazmaq istəyir. Hamısını birdən yazmayın, yavaş-yavaş yazın. Hə, vallaha. Ha. Ya bir dəfə dedim oğluma sual verdilər, qız tapmısan? Deyirəm, hə, var namizədin, var Gülyazxan, deyirəm, hə, var. Kimdir? Yazdılar oğluma da, onun üçün yazdılar. Neçə yaşı var? Gülyaz Məmmədova namizədim var. Hamı məni söyürdü. Elə bir namizədə özüm əzim. Oğlunuz gözəl gitara ifa edir. Gözəl səsi var. Niyə gətirmirsən? Bax, Pünhan bəy nəhayət ki bu evə gətirir. Niyə mən yadıma salmadınız, bacı? Özü fərqli janr, muğam, bacılar belə oğul gitara ifaçısı. Gərək gətirəydim, hər şey. Gərək gətirəydim, bir dəfə gələrdim. Bir dəfə Ramazanı, bir dəfə. Həqiqətən, bu sancaqlığı var. Toya gedir, məcbur deyirəm, ancaq keç oxu da. Qəşən yox yeri, qəşən gitara çalır, səbim uşaqdır, mehriban uşaqdır. Əzim, bir də sən də aparmısan onu harasa, inciyib day çıxmır efirlərə. Mən sizə bir şey deyim. Bəli, hansısa verilişə aparmısan, oğlan inciyibdir. Biz ona istədik çağıraq. Əzizim, səni axtarıram. Bilirsiniz, bilirsiniz, xoşqədəm xan, müğənniyə diqqət lazımdır. Diqqət olmayanda, elə bir təsəvvür ki, 5 nəfər oturur, sən 4 nəfər danışırsan, tərifləyirsən, biri qalır kənarda. O da gəncdir də. Özümü demədim, Allah haqq, mən bayaqdan tərifləyirsiniz, osta məni. Özümü demirəm, uşaq gəncə xırlar. Yox, əlbəttə ki, o gəncdir, o gəncdir. Yox, ümumiyyətlə, tək gənclər və yaşı olsun, elə deyil. Əgər bir, belə deyək, sənət adamıdırsa, o ruh adamıdır. O, sən hər dəfə onu, belə deyə, aşağıya çəksən, ondan heç bir şey gözləyə bilməyəcəksən. O, mənim özüm də belədir. Belə baxmayın, 100 dənə iş görürəm. Bir dəfə çox sağ ol deməyəndə mənim xətrimə dəyir və mən açıq ruhdan düşürəm. Yalan nə deyim? Özləri... İnsanın bir xoş söz həlbət əhvalını gözəlləşdirir. Oxuya. Öz gücü ilə qabağa getmək istəyir Raman. Amma gətir bizim efirimizə. Mən sənə söz verirəm ki, mən burada qoymayacam heç kəs danışsın, sən danışasın. Gətirsin, gəlsin. O eşitdi deyil mi? Mənə eşitdi mi? Baxır bizi. Baxır bizi. Salamlayıram onu da. Həqiqətən bizlər çox istəyir. Dur, gözəl bir mahnı. Mən onu qədər incitmişəm ki, uşaqlığımdan. Xayiş edin. Ayşə yaz.
Onun məhfayını da alıb əlindən giymişəm, onun giyinəcəyini də alıb əlindən giymişəm. Məktəbə əlimdən tutub aparırdı. İnanırsınız, o darvaza 200 metr oyan da olaraq kət yerində. Orada dururdu dona-dona. At gəldi, ha, gecikdim. Gedib şirin çay istəyirəm. Mənim dünya rejimə döyürüydü ki, gecikim də nə olsun. Gedib şirin çay istəyirəm. Təzə gedirdim mən balacayım, 6 yaşım var. O məndən 3 yaş böyük olduğu üçün əlimdən tutub aparırdı. O illərin mən onun məsum kamı aparmağı, mənə bir böyük bacılıq eləməyi. Bunu görə mən onsuz qalanmırdım da. O Bakıya gələndən sonra təsəvvür eləyin, o vaxtı telefon zat yox idi da. Mən gəyib poçta məktub yazıb salırdım Gülyaza ki, biz məktublaşırdıq ki, bacı. Yəni o qədər darıxırdım. Deyirdim, ölsəm də qalsam da Gülyazın yanına gələcək. Mən 8 bacı olan bir ailənin üzvü kimi deyirəm ki, Allah bütün yaxşı bacıları qorusun. Ba, mən hardayam, bacılarım yanımdadır. Uşaqlarıma baxan, evimdə 100 dənə işləyən olsun. Mənim bacılarımın əli dəymədisə masaya, o masa masa deyil. Baxın, sizə bir şey deyim. Bax, bu fəsəlli, o da fəsəlli. Bacım baxıb ona, təcili tez alıb, əlini özü bişirib deyib, xoş gedən bəyənməyəcək onu. Onu mənim bacım pişirib göndərmiş. Ki onu bəyənməyəcək. Bax, o dərəcədə mənim bacılarım. Öz bacılarımın timsalında, Gülyaz xanımın timsalında, Gülyana xanımın timsalında bütün yaxşı bacıları öpürəm və Gülyaz xanımın gözəl bir ifası. Ağa Səlimin bəstəsi, gözəl bir Sinəmdə özgəsi tutur yerini, təzələnir köhnə yara qayıt gəl. Olmuşam yetişmiş bir meyvə kimi, əgər bağbansansa bara qayıt gəl. Yaşıma təzədən yaş deyərəm mən, hicranlı günləri daşlayaram mən. Həyatı təzədən başlayaram mən. Dön, dediyin etibara qayıt gəl. Talib pis üzünü mərdə tutubdu, eşqin ürəyimi dərdə tutubdu. Saçların üzünə pərdə tutubdu, utanma geriyə dara qayıt gəl. Talib pis üzünü mərdə tutubdu, eşqin ürəyimi dərdə tutubdu. Saçların üzünə pərdə tutubdu, utanma geriyə dara qayıt gəl. Utanma geriyə dara qayıt gəl. Sevirəm deyənməyən kəs, şöhrət göylərindən ay enməyən kəs, yoxsul çağlarımı bəyənməyən kəs, indi qazandığım bara qayıt gəl. Sənsiz ömür günüm keçər bihuda, gəzərəm dünyanı qəm uda uda. Gündüz xəyallarda, gecə yuxuda, aynam çəkilirəm dara qayıt gəl. Talib pis üzünü mərdə tutubdu, eşqin ürəyimi dərdə tutubdu. Saçların üzünə pərdə tutubdu, utanma geriyə dara. Talib pis üzünü mərdə tutubdu, eşqin ürəyimi dərdə tutubdu. Saçların üzünə pərdə tutubdu, utanma geriyə dara qayıt gəl. Utanma geriyə dara qayıt gəl.
Ağa Səlim, ürəyinə sağlıq. Çox sağ ol. Möhtəşəm, mükəmməl. Bu mahnıdan sonra bu tortu kəsməmək olar. Olmaz. Ben bir şey deyim, Qorxmaz müəllimin də ad günü nə vaxtı? İkimizin 3 gün aramız var bu ay ərzində, onu 14-ü. Onu 14-ü. Ona görə bu tortu ikisi də arzularınızı tutun. Tortdakı bizim Mayıs bəy ansamblımız hər zaman gecikir. Nədən? Hə. Mən bütün xalqımıza, bu sənət dostlarıma, məni sevən, mən sevdiyim insanların hər birinə sağlıq, sevinc arzulayıram. Nə muradınız var ona çatasız, siz ki məni sevindirdiniz, siz ki bizi bu günləri, bu xoş əhvalı verdiniz. Allah sizi ailənizlə, sevdiklərinizlə, sənətinizlə daim ucalardan uca eləsin. Bizi sevən xalqımız var olasız. Üfrək. Happy birthday, happy birthday, happy birthday to you. İyi ki doğdun, iyi ki varsın, mutlu yıllar Gül Yanak. Ad günün mübarek olsun, iyi ki doğdun Gül Yanak. İyi ki doğdun, iyi ki varsın, mutlu yıllar Gül Yanak. Ad günün mübarek olsun, iyi ki doğdun Gül Yanak. İyi ki varsın Gül Yanak. Ad günün İlk baharım, ilk yazım sen. Bəxtimdəki ulduzum sen. Mənim həzin avazım sen. Görüm ad günün mübarək. Mənim həzin avazım sen. Sizin ad gününüz mübarək. Gözəllikdə yox mu tayım? Ay, davam edək, davam edək gəlin. Hələ davam edirik, tamaşaçılar, efirimiz davam edir. Çox təbrik edirik Gülyanaq xanımı. Gülyanaq xanımın timsalında bütün ad günü olanlar. Aa, Elnari xanımında. Elnari xanımında bizim böyük sənətkarımız Elnari Abdullayevanın ad günüdür. Bəli, təbrik edirik. Təbrik edirik. Qucaqlayıb bağrımıza basırıq. Deyirəm, təbrik edirəm. Gəlin, təkül, deməli, fəsəlli gəldi. Ay, təyir, qadan alım, ye, sən dadlıydı, əlaydı. Yadıma düşdü. Bizim operatorumuz var, Məhərrəm. Deyir, onun oğlunun da ad günüdür bugün. Onu da təbrik edək. Əziyyət çəkirlər, səhər-səhər dururlar, gəlirlər. Adil. Agildir. Agil. Agil. Ay Samir bəy. Ay Samir bəy. O Məmməd Bağrın mahnısıydı, yadıma düşdü. Fəsərin gördüm mahnı yadıma. Nə olar, oxuyun da onu. Yadıma, necə gözə. Göylər ətəş yaşı göyəsən Sən dağı Göylər ətəş yaşı göyəsən dağı Akşam aşım olur ayın qaba Bizim dəyilərin qalan qaba Bizim gəlirlərin qalan qaba Yadıma düşsün, fəşəri yaymağı, yadıma düşsün.
Mikrofonu verin. Üzür. Deyirəm xoş gələn xanım. Bütün Bütün Allah bacıların canı sağ eləsin. Böyük mənim də bacımın nəvəsinin ad günüdür. Təbriklər, təbriklər. Ad günüdür. Öpürəm, böyük oğlan olsun. Can sağlığı arzulayıram. Elnur, bütün nə arzularım var həyatda balanla. Necə deyərlər? Ürəyində nə arzularına, balana qarşı. Həyata keçsin, öpürəm gözəl bacım. Amin. Mən buradan kimin doğum günüdürsə, hamısını təbrik edirəm. Mən buradan qorxmaz qardaşımın atası Rafiq müəllimin 80 illik yubileyi. Oy, maşallah. Maşallah, amma demə vermək olmur. Hə, hamısı dəqiqsinə. Maşallah, təbrik edirik buradan. Rafiq müəllim, sizi təbrik gözəl sənətkar, nağara ifaçısı. Oo, gərək gələndə gətirəydiniz də. İnşallah, inşallah. 90 illikdə, 90 illikdə. İnşallah. Mənim qardaşım Fuadın da bu ay doğum günüdür. Bu ay bürc altında doğulan bütün ikizlərin hamısı. Oturub orada, oturub orada. Bu ay doğulub doğuş bey, ikizlər doğuş deyil. Doğuş bey! Yox, ikizlər deyil dedim. Yengecə atlayır da. Ayın 30-u da, ayın 30-u. Olsun, olsun, Nazım da gələn ayındı. İkizlər ardından xərçəngdir. Xərçəngdir sizə. Nəzakət deyirəm, axı mən Nəzakət xanımı niyə bu qədər çox sevirmişəm. Deməli, o xərçəngdir. Bizim mahnı ifadədi Gülyas xanım. Sağ olsun. Bu mahnının sözlərini mən qeyd edeyim. Məmməd İsmailındır, bizim gözəl professorumuz, Türkiyədə çalışır. Bu günlərdə bir balaca səhhətində problemlər var idi. Maşallah, indi dünən eşitmişəm, yaxşıdır maşallah. Allah əmr versin, salamlayırıq buradan. Salamlayırıq. Bəli, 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 bəli. Türkiyənin təhsil uzaqlarında. Bəli, bəli. Tanıyıram, buradan da salamlayıram. Bəli. Gülyana xanım, bir dənə şey soruşum. Əgər sir deyirsə, qorxa-qorxa soruşuram, başlayın, mənim qulağına ikdim, sonra yox, o el tamaşaçılardan gizlətməyək. Onsa bizi eşitmirlər. Ziya bəy nə aldı sizə ad gününüzdə? Onun bir varlığı mənim üçün bütün hədiyyələrinə yox, mən biləm, biz qadınlar hamısı, mən də doğuşa deyirəm, heç nə almam, amma həmən günü baxıram ki, görür mənə nə alıb. Yalandan deyə bilmərəm, mən aldı da bilmərəm sizə. Hədiyyələr sevirəm. Hədiyyədir, ağa səlim, amma nə aldın? O mənə nə alsa mənim üçün xoşdur, aldığın da qoy... Özümüzdə qalsın. Özümüzdə qalsın. Hə, buradan öpürəm, burada deyil, hal-hazırda İstanbuldan qaynanamla izləyirlər. Qızım Sıla da oradadır. Qaynım Hikməti, hamısını salamlayıram. Mən gözəl bir ailəyə gəlin getdiyim üçün də şanslıyam. Bəzən qürrələnməyim ki, mənim baxın ailəm tövdüyü gözəldir. O hamısı, onların da gözəlliyidir ki, o işığıdır ki, mənim üzümə düşdü. Və mən ona görə çox şanslıyam ki, belə bir ailənin gəliniyəm. Gülyana xan, düz dediniz, amma onlar da şanslıdır ki, elə bizim qızımız da, yəni belə qız deyil. Əlində neçə-neçə mərifət, yemək deyirsən, bişirir. Oxumaq deyirsən, oxuyur. Oynamaq deyirsən, oynayır. Güləriz. Hara girdisə, orada şənlik, toy, bayram. Yəni, deməyim, odur ki, elə Ziya müəllimin ailəsi də şanslıdır ki, sizin kimi gəlin gedib o evə. Gəlinlər tanımırsan, mən tanıyıram. Qısa bir ara. Anam da bizdə evdə baxır, onu da öpürəm. Sağ olsunlar. Qısa bir aradan sonra davam edirik, kanalı dəyişməyin. Bugün necə gözəl qonaqlarımız, necə gözəl insanlar. Valla, mən sizə təşəkkür edirəm. Həqiqətən də bugün tamaşaçılarımız o qədər mesajlar yazıbdılar. Hamı sizə təşəkkür edir. Səsiniz hər zaman ucalardan gəlsin. Siz elimizin, xalqımızın sənətkarısınız. Allah o zirvədən heç zaman sizi düşürməsin.
Bugün həm də həkimlərimizin bayramıdır. Bu yazıq Nigar xanıma. O boyda Taylanddan gəlib. Necə gözəl işlərlə geri dönüb. Bilirsiniz Nəzakət xanım, Gülyana xanım gedib gəlir yanına. İnşallah siz də gedərsiniz. İnanın mənə ki, əlləri qızıl. Qızıl, qızıl, qızıl. Özə gedib hamısını... Bu deyirəm, dairə sən elə get oralarda işte. De, tapa bilmirəm. Bütün günü gəzir. Haradadır Almanya'da, haradadır Fransa'da, haradadır indi də Taylanda gedib çıxmışdı. Ona görə xanımlar gəlsinlər və həqiqətən də Nigar, sən möhtəşəmsən, sənin timsalında bütün həkimlərimizi mən təbrik edirəm. Siz bizim ürəyimizsiniz, bizim sağlamlığımızın keşiyindəsiniz. Allah sizi qorusun, bayramınız mübarək. Biz də bir təbrik edəyək. Bəs elədiniz də, yəni axır özümü saxla. Təbrik edirik. Bax, bizim hamımızın bir əzizimiz var, doğmamız var. Dünən mən demək olar ki, oxumağa səsim yox olur. Bizim hər zaman bu dayağımız olan, dərhal öz köməyini bizdən əsirgəməyən bir Fəxriyə xanım. Fəxriyə xanım, tanıyıram mən. Salam, salam, salam. Oradan bir məşə yanınıza gəlirik Fəxriyə xanım və Gülyana xanımın gözəl bir ifası ilə bitirəcəyik sabaha qədər. Çünki sabah da çox möhtəşəm bir qonaq olacaq, indidən deyirəm. Bir rəqs qrupumuz var. Məxməri rəqs qrupunun müşahidəti ilə deyim, Zaur. Gülyana xanım, Gülyana xanımın gözəl səsi ilə, avazı ilə bitirəcəm efri və sabah. İndidən anonsunu verirəm ki, oturasız Ayırberin qarşısında sabahda çox möhtəşəm bir qonağımız olacaqdır. Və yalnız bizdə. Yalnız burada. Keçdik Gülyana xanıma.
Tusi sponsoru Final Çayı ve Möcüze Mətbəx Yağı. Sponsor həkim kosmetolog Nigar Sultanovadır.